Bu kitabın mən necə yazılması haqqında danışmaq istəmirəm. Çünki çox müsahibələrində demişəm və bu kitablarda da yazılıb, ön sözdə də yazılıb. Ədalət müəllimə qarşımızda bir minnətdarlığımı bildirmək istəyirəm. Sözün düzü arada müxtəlif səbəblər ucbatından mən bu işi rəngidirdim. Amma mənim əziz dostum Ədalət müəllim o həqiqi bir pedagogdur. Necə öz şagirdləriylə davranırdı, o cür də mənlə davranırdı, təhrik edirdi ki, o işi yarımçıq qoyma. Mən də həmişə dediyim ki, arada bir anladırdım, yalan danışırdım, yox, işlər gedir. Amma ona işlər gedir deyirdim, sonra bizim müxtəlif çevrəndə vicdan var onun qarşısında görsə, yox, işlər gedmir, dediyim kimi gedmir və məcbur olurdu öz sözünə əməl eləməyə. Mən özüm də elə çox anlatmışam. Olur. Demək, Ədalət müəllim çox dəstək verdi. Həm mənəvi dəstək verdi, həm əsərin üzərində işlədi. Arada bir zəng edirdi ki, deyəsən, filan yerə sən müdaxil eləmsən. Hiss edirdi, çox həssasdır, hiss edir, mən hara müdaxil edə bilərəm. Onlar da olub, ona da sərbəst tərcümə eləmək zorunda qalmışıq bəzi yerləri. Ona görə belə şeylər olub. Amma mən belə bu pərakəndə danışılımdan sonra istəyirəm, ədalət müəllim. O daha sistemli və gözəl danışacaq. Xidməti deyil və insanları hansı dəyərlə olsun, hansı qiymətlə olur olsun yenə tanıtdı, amma böyük bir iş gördü. İndi biz də çalışmışıq ki, oradakı insanlar haqqında xalqımıza məlumat verək. Bu əsəri mən özüm şəxsən dönə-dönə və ləzzətlə oxumuşam. Onu da deyim ki, mənə Mehriban xanım, bu kitabı alan yoldaşlarımız, dostlarımız zəng edirlər və ona yaxşı kitab deyən yoxdur. Yaxşı kitab, maraqlısı odur ki, hələ mənə deyilməyib ki, o yaxşı kitabdır. Hamı deyir ki, mən onu ləzzətlə oxuyuram. Doğrudan deyirlər, özdə heç bir, məsəl üçün, münasibəti olmayan insanlardır, ha. Deyir, son dövrlərdə biz bu cür gözəl xalqımız haqqında, insanlarımız haqqında bilgi verən, tariximiz haqqında bilgi verən belə bir əsər son dövrlər oxumamışdır. Məni çox sevindirir və bu əsərin üstünlüyü nədədir? Bir çox o həmin dostların kitab haqqında rəy söyləyənlər mənə deyirlər ki, Allah rəhmət eləsin Abbas Zamanova, onun kitabını deyir biz oxuyurdu, amma anlamaqda çətinlik çəkirdik. Çox akademik bir dillə yazılmış bir əsər idi, o tərcümə olunmuş, amma bunu deyir, o qədər rahat başa düşürük ki. Onu xüsus qeyd edəcəm ki, Həmidə xanım bir iş adamı idi. Boş-boş danışmaq adamı deyil. Xeyriyyə haqqında danışmırdı, xeyriyyə işləri görürdü, konkret olaraq. Mədəniyyət haqqında, məlif haqqında boş-boş danışmırdı, iş görürdü. Marif yayırdı torpağında, mədəniyyət yayırdı. Və bütün fəaliyyəti o xanımın konkret addımlardı, konkret işləri və kitabı deyilər. Kitab da çox konkret, çox dəqiq bir kitabdır. Və indi də, mən şadam ki, Mehriban xanım kimi ziyalılarımız, təbii bizim dövrələri kəlindən bir gün bir danışmağa da məcbur xanımız danışır, ancaq da konkret məsul qoyur ortaya. O boyda bir kitabı müqəddəmə olsa da görəcəksiniz, bir əzab-əziyyət bir kitabı o cür hazır deyib təqdim edəm ki, böyük bir əzab-əziyyətdir. Və işin ikinci bir səsində Ədalət bəy görürdü. Ədalət bəy də söz adamı deyil, söz adamı şöhrət bir şey kimi səslənir bizim cəmiyyətdə, iş adamıdır. İş görür bu insan. Ədalət bəyin özünü ya reklam eləməsini eşitməzsiniz, amma bütün həyatı konkret təşəbbüslərdir, konkret məhsullardır. Həmdə xanımın memarları isə hiss olun ki, bu bir aristokrat təbiyyətli bir insanın memarıdır. Özür də ki, kitabdan da görəcəksiniz, sistemli bir məktəbə getməsə də bir Avropa səviyyəli təhsil alıbdır Həmdə xanım. Və gördüm, çox oxuyubdur, mütəlləsində geniş olub, kitabxanası böyük olub onun atasından, Əhməd bəy Cavanşinin və o təcrübəsi böyük olubdur. Avropa mütəfəkkirlərini gördü, əsərlərini oxuyubdur, memuarlarını oxuyubdur. Görüb ki, onlar memuar yazanda tarixi bəzəməklə məşğul olurlar, özlərini şirkli başqalarını aşağılamaqla məşğul olurlar. Nə var, elə də yazırlar, özlərini səhvi ilə, düzü ilə bir yerdə yazırlar. Ətraflarında olanlar həqiqətləri yazırlar. Həmin qayətdə də Həmidə xanım nə var, elə də yazırdı. Qom qardaş içində, ailə içində nə problem olub, nə şəkildə ziddiyyətlər olub, nə çətinliklər olub, hamısını yazırdı. Eləcə də
müxtəlif, tariximizin müxtəlif mərhələləri haqqında. Əslində qalsın, əsər 19-cu əsrin sonu, 20-ci əsrin ilk 30 il haqqında salnamə kimi də baxıla bilər. Bu kitaba yəqin ki, hər kəsin öz yanaşması olar. Səhv etmirəmsə, Yusif Qədir Çəmən Zəminlindir. O deyir ki, bizim yazarlar öz əlyazmalarına qarşı çox belə saygısız bir münasibət göstəriblər, yəni qeyri-ciddi yanaşıblar. Deyir, bunun iki səbəbi ola bilər. Biri ola bilər ki, bunlar ümumiyyətlə sərqəsiz adamlar idilər. İkinci səbəbi də ola bilər ki, bunlar ümumiyyətlə özləri dərk edirlər ki, yəni yazdıqları çox zəif şeylərdir, yəni gələcəkdə də işimən lazım olur. İsa bəy qeyd etdi, gerçəkdən bizdə memuar ədəbiyyatı o qədər də inkişaf etməyibdir. Və memuar haqqında belə bir söz deyirlər ki, memuar daha çox nəyi yazmaq yox, nəyi yazmamaq. Və bu kitabın yazılma şəraitini biz nəzərə alsaq, mən düşündüm ki, Fəhmidə xanım çox şeyləri gizlətməyə məcbur oldu, bəzi şeyləri həqiqətən yaza bilmədi. Ola bilsin, əl yazmalarının içindən də bəzi səhifələr bəlkə də yox olsun. Çünki belə bir şey var, adam özü yazandan sonra güclü və zəif yazmalarından asılı olmayaraq, o yaradıcı prosesə tanış olur və yaradıcı proseslər bir çox şeylər üçün asar rol oynayır və mən orada bəzi boşluqları gördüm. Olmasaydı, bu ölülər tarixdə qalmayacaqdı. Azərbaycan xalqının oxuyan hissəsi, aydın hissəsi bəşəri qiymətə verməyəcəkdi. Mohan Əsəddin dərgisini bu yaxınlarda Amerikada yəqin oxudunuz. Bir dərgidə onun xeyli hissəsini təqdim ediblər və deyiblər ki, bu fenomendir. Belə bir şey şərqdə, İslam aləmində, belə bir dərginin çıxması illər ərzində fenomendir. O dövr üçün. Bunu qərb dəyərləndirir. Bunu biz niyə axı Sovetin təbliğatına uyğun bir şəkildə indi ədəbiyyat və işarələ dövməsələr deyə qeyd eləməliyik. Ümumiyyətlə, bu, mən Selim Bəydən üzr istəyirəm, amma mənə gəlir ki, yanlış yanaşmadır. Bir çox hallarda gəh deyirlər ki, Sovet hökuməti olmasaydı Azərbaycanda təhsil olmayacaqdı, savad olmayacaqdı. Gəh deyirlər ki, 19-cu əsrin əvvəllərində Azərbaycanın Rusiya öz himayəsini almasaydı, Azərbaycan parçalanmış və istəb qalacaqdı. Bunlar hansı yanlışdır, bu tarixə tarixçi yanaşması deyil, biraz biz tarixçi kimi yanaşırıq. Məsəl üçün, mən əminəm ki, Ruslar 19-cu əsrin əvvəlində İranla bir yerdə bizim torpaqları görməsəydilər, o xanlıqlar arasında gedən birləşmə prosesi vahid bir Azərbaycan dövlətinin yaranmasına gətirib çıxaracaqdı. Artıq Qarabağ xanlığı, İrəvan xanlığı, Naxçıvan xanlığı, Bakı, Quba, cənubdakı Qaradağ xanlığı hamısı bir-birindən əlaqələr qurmağa başlamışdı və yavaş-yavaş vahid bir təsərrüfat, vahid əlaqələr yaranmışdı. Vahid dövlətlər nəcə yaranıb ki, Avropada? Hansısa knyaz obirlərinin üstün çıxıbdı, müharibələrdən sonra tabi edibdi o torpaqlar özündə, vahid təsərrüfat da formalaşıb, vahid dövlətlər, milli dövlətlər... Bütün tarixi bir növ belə dəliklər inmiş, bu kitab o dəlikləri doldur. Nəyə ki, siyasi tarix, ümumiyyətlə Azərbaycan xalqının tarixi. Sanki, məsələn, Azərbaycan tarix bir xəstələnilmiş, yaralıymış, bu kitab o yaraların məlhəmidir. Mən məsələn kitabı, yəni özlə belə baxanda hiss olunur ki, bu kitabın uğuru əvvəldən bəllidir. Yəni, mən o dəqiq bilirəm ki, bu kitabı demək olar ki, nə bilərə bu kitab gedəcək, insanlar oxuyacaqlar. Sonra kitabın müqəddiməsində siz yazdığınız əlyazmalar edisunu, mən özüm də təşəkkür edirəm bir oxucu kimi, sizin təşəkkürlərinizdə qatılıram. Sonra kitabxananın o gətirdiyi narahatçılığa görə elə oxucu kimi mən bunları qınıyıram, yəni burada bunları demək istəyirəm. Bundan başqa bir xırda bəzi qeydlərim var, bu da əsasən ön sözə və qeydlərə aiddir. Qeydlər bir növ şərh olunmuş şəkildədir. Məsələn, kitabın əvvəlindən artıq biz sizin ön sözü okuyanda biz görürük ki, Mir Cəfər, məsələn, baş kəsən idi, tutaq ki, mən, məsələn, düşünürəm ki, bu kitabın içində o şərhlərə o qədər də ehtiyac yox idi. Mənim gəlir Mir Cəfərin həyatı, onun həyat yolu başqa kitabda müzakirə olma bilərdi. Sonra, məsələn, qeydlərdə, məsələn, yazdıq Qacar, mən qeydlərə baxıram, tutaq ki, bilmirəm Qacar kimdir, yazdıq, görünüb, yazdıq ki, əzəmətli Türk Qacar imperatorluğu. Belə bir imperatorluq olmuyordu. Onlar özləri deyiblər ki, Məmaliki, Məhsuriyyə, Ali Qacariyyə, Qacarlar ailəsi tərəfindən hasarə alınmış məmləkət. Bu mənə gəlir ki, bu həm də nəyə ki ön sözdə, həm də qeydlərdə mən zadəganlığa, şahlığa doğru qarşı bir
yani zadəganlığın, şahlığın kultivasiyasını görürüm. Bu məlum, yani qacarlar yaxşı olublar, onlar bizim padişahımız olur. Məsələn, mən bu dəfə Facebook'da görmüşdüm ki, bir nəfər yazmışdı ki, valla padişahlıq pis deyil, amma qacarlardan olsun və səbəblərdən olsun. Bu çox yanlışdır. Elə ona görədir ki, indi Azərbaycanlılar şah axtarırlar özlərinə, özlərinə bir zadəganlığı axtarırlar, əsl zadələr məclisi deyilən bir məclis yaradıb, orada kimlərə sertifikat verirlər. Bu kultivasiya mənə gəl yanlışdır. Həmçinin bu qacarların da orada belə kultivasiya olması. Məsələn, siz deyirsiniz, o xanıma medal vermişdi ingilislər. İngilislər, həmin qacarlar zamanı ümumiyyətlə ölkə yox idi. Onlar ingilislər idarə edirdilər. Kimə istəyirdilər, medal verirdilər indi kimi. Medal verirdilər, müəyyən öz orada xeyirlərini güdürdülər.